Azərbaycan əsgəri Göyçə gölünün önəmli bir hissəsinə nəzarət edib. Oraların mənzərəsini əks etdirən görüntülər yadıma bir əhvalatı saldı. ATƏT-in xətti ilə bir qrup jurnalist Ermənistana getmişdik. Bizi Göyçə gölünə apardılar, bir oteldə qalırdıq. Təbii ki, biz yerli təhlükəsizlik xidmətinin nəzarəti altında idik. Nəsə oteldəyəm, bir qadın mənə yaxınlaşdı, qucaqlayıb hönkür-hönkür ağlama başladı. Dedi ki, biz Bakıda gül kimi yaşayırdıq. Müharibə başladı, başımızı götürüb buraya qaçdıq. Burada bizi heç adam yerinə qoyan da yoxdur, bizi ikinci dərəcəli erməni hesab edirlər. Bakı üçün, qonşularım üçün o qədər darıxıram ki, bütün həyatımız məhv olub, biz burada yaşaya bilmirik, getməyə də başqa bir yer tapmırıq. Allah müharibəni başlayanlara, bizləri düşmən edənlərə lənət eləsin. Bakıya döndükdən sonra bu barədə yazmışdım da, çoxları mənə dedi ki, o qadın elə təhlükəsizlik xidmətinin əməkdaşı olub, artistlik edib və s. Ancaq mən o qadının səmimiyyətinə inandım. Elə indi də inanıram ki, ermənilər arasında azərbaycanlılarla dost, ən azı xoş qonşuluq münasibətində olmaq istəyənlər biz düşündüyümüzdən də çoxdur. Bu coğrafiyada 120 milyon türkün içində yaşayan 3 milyonluq ermənin heç də hamısı daşnaq sütun kimi faşist bir ideologiyanın daşıyıcısı deyil. Mən başa düşürəm ki, son 150 ildə ABŞ, Avropa, Rusiya və İran türk xalqı ilə ermənilər arasındakı bütün körpüləri darmadağın ediblər. Nikol Paşinyanı ikinci dəfə iqtidara gətirən erməni xalqı əslində sülhə səs verib. Təəssüf ki, adını çəkdiyim siyasi mərkəzlərin dəstək verdiyi revanşçılar Ermənistanla, Azərbaycan eləcə də Türkiyə arasında sülh sazişinin əldə olunmasına imkan vermir. Ancaq Azərbaycan-Türkiyə birliyi erməniləri bizə düşmən edənlərin əsarətindən qoparacaq, mütləq qoparacaq.